Bu dəqiqələrdə Laçın rayonu Vağazin kənd sakini Mürsəlzadə Bəxtiyar Əlağı oğlunun həbs olunmasına etiraz olaraq rayon qaziləri və Vağazin kənd sakinləri Bakı Zərdab Ağcabədi magistral yolunu bağlayıblar. Etirazçıların iddiasına görə Bəxtiyar Mürsəlzadə şərlənərək həbs olunub. Etiraz zamanı polislə etirazçılar arasında gərgin anlar yaşanıb. Qeyd edək ki, bir müddət əvvəl Bəxtiyar Mürsəlzadə Laçın rayonu icra hakimiyyəti başçısı Aqil Nəzərliyə etiraz edən qazinin ağzını tikməsini lentə almış, daha sonra isə bu hadisəni Kanal 13 televiziyası olaraq işıqlandırmışdı. İştirak edirken bunlar burada hamısı yatıbdır. Şəxsən mənim özüm getmiş Avagil Nəzərinin qəbuluna deyirəm ki, mənim möhtərəm prezidentimiz sərəncamına əsasən mənə 5 medallar təltif edir ki, mənə 2 medalları getirir, nə gözüm atıqsa. Mənə deyirsən, məndən ötəri getmişsən deyirsən. Mən başım çıxmır, mən bunun nəyindən ötəri getməliydim, bunun termasından ötəri getməliydim, oturduğu stoldan ötəri getməliydim. Aqil Nəzərinin gözünü kulub qədər örtü ki, Xocalı namiri olan haqq hesablar, Xocalı haqsızlığı Aqil Nəzərinin yadından çıxır. Gedirik qəbuluna, qardaş, nə ev vermirdi, nə iş vermirdi ki, gedəsiz istəyəsən. Yürüş yerini yedirik. Gedirik sözünüzü, şikayətinizi eləyirik, bizə deyir ki, mən kiməm ki, biz silahla qayraq, nə bilim, neyin yəni. Yaxşı, nətər oldu, biz ağzımızı tükəndən sonra gətirdi, həm bizə iş verdi, həm ev verdi. Bizim problemlerimizi işlendiren adamı Aqil Nəzərinin mafiyaları, Aqil Nəzərinin öl gedirmiş adamları geldi zaman saldı. Aqil Nəzərinin 50 ortada fazla kumar başı. Heydar Prasibəkdir. Bakın burada bak, bu da Heydar Prasibəkdir. Yerine bak, diye bak, üç günde. Heç arada bakmır. Heç arada bakmır. Zamanın da problemini işlendiren adamı aparmasınlar içeri. Biz burada sözümüzü kime diyelim, ne tere eləyək biz bilmirik. Biz hansı kimin namirə gedik döyüşücü, biz onu bilə bilmirik. Aqil Nəzərli bizə deyir, mən nə qədəyirsən döyüşücü. Biz kimin namirə getməliyik döyüşə? Mənim ötəmdə 2-6 yaşlı uşağımdan, mən bunları nə saxlamağa bir yerim var, nə evim var. 5 dənə medal vermişsiniz. Valla bu 5 medalı başıma tuturam, məni yağışdan qorumur. Gedirəm Aqil Nəzərlinin qabağına ki, mənə vəziyyətim belədir. Madə ki, mən sənə hansısa problemlərini həll eləyənəm. Yaxşı, Bardondan başqa sabahlı kadrlarımız var. Səliyanın icra başçısı var. Haradan gedir, şəhid atasının adı deyilir ki, şəhid atası gəlir. Eləsin də bu da, bu da onun eləsinin yüzdə birini bu eləsin. Yüzdə birini bu eləsin. 500 tərbə eləsin. Hə, kimdən da imkan edirəm? Xahiş edirəm. Mən belə işi istəmirəm. Xahiş edirəm. Cənab prezidentdən. Bu işi nəzərə alsın, bu işi yerinə yetsin. Xahiş edirəm. Mənim işləndirən adamım. Niyə içəri atırlar? Niyə içəri atırlar? Aparsan, işini də saat verin. Verdiyin evi də gəl aparsan. Kimə verməli də apar, verdim.
Möhterem prezident, bize tam bize aldığınız şeref, bize ev verdiler. Ev veren o şeref bize kabul etmiş. Hazırda həbsdə olan Bəxtiyar Mürsəlzadənin rayon rəhbərliyinin ona qarşı olan təzyiqləri barədə olan video müraciətini də reportajın sonunda sizə təqdim edirik. Mən Mürsəlzadə Bəxtiyar Ələoğlu, Laçın Vağazin kənd sakiniyəm. Mən Laçın rayon icra hakimiyyəti tərəfindən haqları, hüquqları pozulmuş vətən müharibəsi iştirakçılarının, təhqir olunmuş vətən müharibəsi iştirakçılarının, qazilərinin problemlərini işıqlandırdığıma görə mənim artıq rayonda günüm qaradır. Mən evimdən çölə çıxa bilmirəm. Mən gündə prokuror bir sifariş göndərir, səni tutduracam, səni basacam içəri. Rəis qapımı polis, rəisin polisləri qapımı basır. Yəni mən artıq bu hüquqsuz dövlətdə yaşaya bilmirəm. Mənə xahiş eləyirəm. Mənə çıxarış verin, mən bu ölkəni tərk edirəm. Mən də bu gündən ağzımı dikərək ölümümə, şəxsən ölümümə aclıq aksiyası keçirirəm. Mənim ölümümə aclıq aksiyası, yəni mən ölsəm də buna birbaşa səbəbkar rayon polis rəisi Adil Əsədov, rayon prokurorudur və onların və aqil nəzərlidir. Həmçinin də aqil nəzərlinin, yəni bu işlər rayon prokuroru öz başına deyil, rayon polis rəisi öz başına deyil, hamısı aqil nəzərlinin sifarişi ilə mən gündə hədəliyirlər, mən hədə qorxu gəlirlər, mən həbs edəcəkləri ilə qorxusurlar. Mən də Azərbaycanın qeyrətli oğullarından, qeyrətli qızlarından xahiş edirəm, bu məsələni paylaşın, ictimailəşdirin. Mənim həyatım üçün çox ciddi təhlükələr var, mənim azadlığım üçün, yəni konstitusion azadlıqlarıma ciddi təhdidlər, təhlükələr var. Yəni buna görə də mən bugündən ağzımı dikərək etiraz aksiyası keçirirəm. Yəni buradan da rayon icra başçısı Aqil Nəzərliyə çatdırıram. Onun sifarişini yerinə yetirən polis rəisi Adil Əsədova, rayon prokuroruna, Laçın rayon prokuroruna buradan deyirəm ki, yəni mənim üstümə axsaqqal, qarasaqqal göndərməyin. Mən ölümümə azlıq aksiyası keçirirəm. Ya mənə çıxarış verin, bu ölkəni tərk eləyirəm. Da artıq bu hüquqsuzluqdan yaşaya bilmirəm. Sanki bu Azərbaycanın, Laçının, yəni Laçın rayon icra hakimiyyətinin Azərbaycan qanunlarından, Laçın rayon prokurorunun Azərbaycan qanunlarından xəbəri yoxdur. Yəni bu qədər asanlıqla mən gündə bir sifariş göndər ki, səni tutduracam, səni şərrətdirəcəm, səni həbs elətdirəcəm. Artıq mən bir vətəndaş olaraq hüquqsuz bir ölkədə yaşadığıma tam əmin oldum. Buna görə də mən bu ölkəni tərk edirəm. Mən çıxarış verim, mən bu ölkəni tərk edirəm. Ya da ki, mən ac öləcəm bu ölkədə, yəni öləcəm, intihar eləyəcəm, konkret özümü öldürəcəm, başqa yolum yoxdur. Mən neyinə məliyəm? Mən vətən müharibəsinin iştirakçıları, Azərbaycanın qeyrətli oğullarının problemlərini ictimailəşdirmişəm da.